Sabahınız xeyir əziz şagirdlər. Növbəti tele dərsdə sizlərlə görüşürük. Mən məşqçi Elvin müəllim, idmançımız Ləman. Ləman bizdə qaçış hərəkətlərlə başlayır. Bir dəqiqə ərzində asta tempdə qaçacaqdır. Ondan sonra açılışma hərəkətlərinə keçəcək. Açılışdırma hərəkətləri aktiv və passiv olacaqdır. Buyur Ləman. Yüngül qaçışa keçirik 30 saniyədə. İndiki vəziyyətdə Ləman iki dizləri qaldırdı yuxarıya və yüngül qaçış hərəkətlərini etdi. İndi əlləri qaldırıq, dərinə nəfəs alırıq, əlləri rahatlaşdırırıq, buraxırıq. Tam rahat şəkildə bir dəfədə. İndiki vəziyyətdə Ləman passiv açılışma hərəkətlərindən başlayır. Boynun dairə və hərəkəti. Hərəkətlərin sayı 8 dəfə olacaqdır. 4 dəfə sola, 4 dəfə sağa. Növbəti hərəkətə keçirdik Ləman. Hər iki hərəkətdə hərəkətlərin cəmi 8 dəfə olur. Növbəti hərəkətimiz isə çiyinli dairəvi hərəkəti irəli və arxaya. 4 dəfə irəliyə, 4 dəfə arxaya. Buyur, növbəti hərəkətə başla Ləman. Bu hərəkətdə ayaqlar dizdən qatdalanmır. Pasif hərəkətləri müvəqqəti sonlandırılır. İndiki vəziyyətdə aktiv hərəkətləri keçirir. Aktiv açılışma hərəkətlərinə. Buyur Ləman başla. Yanlara, tullanaraq hərəkət etmək. Cəmi 8 dəfə kifayət edir Ləman. Növbəti hərəkətlər. Ayaqlarımızı düz vəziyyətdə qaldırırıq yuxarıya. Sağ tərəfə 4 dəfə, sol tərəfə 4 dəfə. Çiyinləri sıxmırıq. Rahat tənəffüs edirik. Yanlara. Çiyinlər çox getməsin də bağlama. Kifayət edər. Cəmi 8 dəfə Ləman. İndi isə Ləman iki hərəkətin cəmini eləyir və yaxud göstərdiyimiz hərəkətləri cəmiləşdiririk və iki hərəkəti bir yerdə eləyir. Buyur Ləman. Tələsmirik, rahat tempdə. Rahat nəfəs alırıq, tənəffüs edirik. İndiki vəziyyətdə passiv açılışmanı davam edirik, aşağı ətrafı. Ləman dizin dairəvi hərəkətinə keçəcəkdir. 4 dəfə sağ tərəfə, 4 dəfə sol tərəfə. Tam dairəvi hərəkət. Tələsməliyik. Əlləri pəncəyə çatdırırıq, barmaqların ucunu. Yuxarı qalxanda havanı buraxırıq. Cəmi 8 dəfə kifayət edir. Açılışma hərəkətlərini biz sonlandırırıq şagirdlərimiz. İndiki vəziyyətdə Ləman xüsusi hərəkətlərə keçid edəcək. Xüsusi hərəkətlər dairəvi şəkildə olacaqdır. Hərəkətdən hərəkətə keçəcək. Hərəkətlərin sayı 8 olacaqdır. Hansı hərəkətlər sizə yüngül əgər gələrsə, onların sayını 10 dəfə etmək olar. Birinci hərəkətimiz üzgüçülük hərəkətindən üzgüçülük oxşadığına görə üzgüçülük hərəkəti eləyirik. Buyur, 8 dəfə. Birinci hərəkəti sonlandırdıq. Ləmana istirahətə imkan veririk. İkinci hərəkətimiz velosiped hərəkətidir.
bu hərəkəti iki cür eleman göstərəcəkdir. Yandan birinci hərəkəti biz edəcəyik. İkinci hərəkəti, əgər hərəkət kiməsə asan gələrsə, ikinci hərəkəti edə bilər. Birinci hərəkət, buyur, eleman görsər. Bu, velosiped hərəkətidir. Biraz geniş götürürük ayaqları. Eleman saxlayırıq. İkinci hərəkəti, indi sırf, əgər kiməsə hərəkəti yüngül gələrsə, o hərəkəti edə bilər. Buyur, şan vəziyyətini alırıq, eleman. Şan vəziyyətində velosiped edirik. Sök, kifayət edər eleman. Bu ikinci hərəkət. İkinci hərəkəti etməyə ehtiyacı yoxdur. Biz birinci hərəkəti indi başlayacaq, davam eləməyə. 8 dəfə sayıdır. Hərəkətlərin sayı dəyişilmir. Bəzi hərəkətlərdə, velosiped hərəkətində hər iki tərəfə 8 dəfə eləyirik, cəmdə 16 dəfə. Buyur eleman. Biraz geniş götürürük. Üçüncü hərəkətimiz alpinist hərəkətidir. Burada dizləri dirsəklərə çatdırırıq. Sıxmırıq, rahat. Başımızı biraz düz saxlayırıq. Buyur, eleman. Dördüncü hərəkətimiz hardasa təyyarəyə oxşadığına görə təyyarə hərəkəti adlandırırıq hərəkətimizi. Əlləri dirsəkdən açırıq. Biz 4-cü hərəkəti sonlandırdıq lemanla. 5-ci hərəkət leman buyur, beli üstə, kürək üstə uzanırıq. Ayaqları biraz dartışdırırıq. İndiki vəziyyətdə sağ ayağı qaldırırıq. Dizlər, ayaq dizlə paralel, eyni səviyyədə pəncərəni dartırıq yuxarıya. Ritmlə ayaqları dəyişdiririk hər iki tərəfə 4 dəfə. Buyur, leman dəyişdirə bilərsən ayağı. Rahat nəfəs alırıq, özümüzü sıxmırıq. Növbəti hərəkətimizə keçid alırıq eleman. Zəmbil hərəkət edir eleman. Səkkizə qədər sayıb kifayət edər. Aşağıya sala bilərsin. Növbəti hərəkətə keçid alırıq eleman. Buyur. Planka vəziyyətindən ayaqları qaldırırıq sıralamayla. Hər iki tərəfə 4 dəfə. Cəmi 8 dəfə. Burada qarın boşluğunun beli möhkəm sıxırıq, saxlayırıq. Növbəti hərəkəti keçid alırıq. Yanlara steyki hərəkətinə. Bədən düz olmalıdır burada. Ayaqları hər iki tərəfə 8 dəfə ritmi rəyət etməklə qaldırıb yendiririk. Ayaqlar bir-birinə dəymir. Rahat nəfəs alırıq, sıxmırıq özümüzü. Çiyinləri rahat buraxırıq. Bədən düz olur. Buyur. İndiki vəziyyətdə biz statik vəziyyəti alırıq divardan. Leman növbəti hərəkəti göstərməyə çalışır. Bu vəziyyətdə əgər hərəkət kiməsə çətin gələrsə, barmaqların ucunu yerə vurur və qalxır. Kiməsə əgər hərəkət yüngül gələrsə, ovucun içini yerə vurur, düz vəziyyətdə qalxır. Leman göstərməyə çalışacaq, hərəkəti göstərir, ondan sonra hərəkətə başlayır. Buyur Leman, 8 dəfə hərəkət elə. Thank you.
İndiki vəziyyətdə xüsusi hərəkətləri yüklaşdırırıq. Qarın boşluğu üçün və bel nahiyyəsi üçün hərəkətləri verəcəyik. Buyur Ləman 4 hərəkəti görsə. Birinci qarın boşluğundan başlayırıq. İki hərəkət edirik. Hərəkətlərin sayı 8 dəfə. Belli düz saxlayırıq. Yuxarı qalxanda havanı bıraxırıq. İstirahət edib Ləman keçir növbəti hərəkətə. Əlləri dabana çatdırırıq. Hər iki tərəfi 8 dəfə. Bel nahiyyəsi üçün 2 hərəkət də edəcəyik. Buyur Ləman. Buyur və sonuncu hərəkət edir Ləman. Biz xüsusi hərəkətləri, qarın boşluğu, bel nahiyyəsi üçün hərəkətləri sonlandırdıq. İndiki vəziyyətdə bədənimiz istirahət etməsi üçün süsləşdirici yüngül qaçışa keçirik. Yüngül qaçışı tempo qaçmağa başlayırıq Ləman 30 saniyə ərzində. Biraz elastiklik hərəkətləri biraz dartışdırırıq. Hər bir hərəkət 5 dəfə olur. 2 hərəkət, 3 hərəkət edir, kifayət edir. Məşqimizi sonlandıracaq. Tələsmədən rahat. Məşqin sonudur. Məşqin sonunda çox yüklənməyə ehtiyacı yoxdur. Sonuncu hərəkət edirik. Əllərimizi bacardığımız qədər irəliyə dartırıq. Məşqimiz bununla da yekunlaşır. Çox sağ olun ki, bizimlə oldunuz. Görüşərik.